Real TV-nin Türkiye bürosu İstanbul'dan haber verir. Bugün Türkiye'nin İstanbul şehrinde tarihi Rami Kitabxanasının açılış mərasimi baş tutur. Bu münasibətlə Türkiye Prezidenti Recep Tayyip Erdoğan da açılış mərasimində iştirak etdi. Qeyd eləyək ki, bu kitabxana, ümumiyyətlə bu məkan Türkiye üçün çox önəmli bir məkandır, çox tarixi bir məkandır. Tarixinə keçməzdən öncə qeyd eləyək ki, Rami Kitabxanası bugündən etibarən istifadəyə verilir və 24 saat fəaliyyət göstərəcək. Kitabxana olduqca büyük bir kitabxanadır. İstanbul'un, Türkiye'nin en büyük kitabxanasıdır. Ümumiyyətlə kateqoriyalara bölsək, dünyada bir çox kateqoriyalarda bu kitabxana bir ilk deməkdir. Ve tarixinə nəzər salsaq, kitabxana 1828-1829-cu illərdə Osmanlı-Rusiya savaşları zamanında 2. Mahmud'un iqamətgahını buraya köçürməsilə əlamətdardı. Bu məkan ilk olaraq tikildiyində, istifadəyə verildiyində məhz hərbi məqsədlər üçün istifadəyə verilib. Belə ki, ordunun modernləşdirilməsi üçün, ordunun təkmilləşdirilməsi üçün bu məkanda təlimlər keçirilib və buna görə də həm də təhlükəsizlik baxımından 2. Mahmud öz iqamətgahını bura köçürüb, özü də məhz əskərləri ilə bərabər bu təlimlərdə iştirak edib. Və kökünə nəzər salsaq, əslində bu bina elə yarandığı ilk gündən etibarən bəs təlim, tədris üçün nəzərdə tutulub. Ona görə də buranın kitabxana olaraq fəaliyyətini davam etdirməsi heç də təsadüfi deyil. Tarixi məqamları çoxdur bu kitabxananın. Elə buna görə də buradan xüsusi reportajımız yaxın günlərdə təqdim olunacaq. Ancaq bugünə özəl xəbərləri nəzərinizə çatdırsaq, xəbər başlıqları nəzərinizə çatdırsaq, onu deyə bilərik ki, tarixi Rami kitabxanası bugündən etibarən istifadəyə verilir. 3 yaşından etibarən burada insanlar bu kitabxanadan yararlanabilecekler. Necə yararlanacaklar? Bax, o 3 yaşında uşaqların belə burada kitabxana mədəniyyətinin formalaşması üçün, kitabla tanışlığı üçün əlverişli şərait yaradılacaq və onu da əlavə edək ki, Türkiye'nin birçok kitabxanalarında olduğu kimi məhz burada da kitabxanadan istifadə eləyənlərə pulsuz şəkildə çay və şorba servisi fəaliyyət göstərəcək. Kitabxana haqqında ətraflı məlumatları yaxın günlərdə xüsusi reportaj şəklində nəzərinizə çatdıracaq. Bir daha onu qeyd edək ki, İstanbulda tarixi Rami kitabxanası bugündən etibarən fəaliyyətə başladı və açılış mərasimində Türkiyə Prezidenti Recep Tayyip Erdoğan da iştirak etdi.